Salam, xoş gördük dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılar, bugün həftənin ilk günüdür. Həftənin ilk günündə kimin əhval-ruhiyyəsi gözəl olursa, həftə içi bütün o əhval-ruhiyyə ilə həftəni başa çatdırırlar. Elə bugün də həmi bizim, həmi sizin kimi dəyərli tamaşaçıların əhval-ruhiyyəsini gözəlləşdirmək üçün mən İki gözəl, dəyərli müğənni dəvət eləmişəm. Hər ikisinin yəqin ki, ekranda baxan kimi tanıdınız. Hamımızın sevimlisi, gözəl səsə sahib olan, öz səsləri ilə könülləri fəth eləyən Eldar Ələkbərov və Babək Quluzadə. Dəyərli tamaşaçılar, şərhə ehtiyac yoxdur. Yəni, mən elə bir qonaqlar dəvət eləmişəm ki, onlar haqqında danışdıqca 2 saat da yetməz. Yəni, necə danışmaq? Onların səsi, özləri haqqında, onların sizin kimi dəyərli tamaşaçıların o sevgi qazandıqları anları danışdıqca bitməz. Və onu da deyim ki, Həftənin ilk günü niyə deyirəm əhval-ruhiyyə gözəldir? Mən həftənin 5-6 bazar bilirsiniz ki, bizim efirimiz yoxdur. Getmişdik bizim Gədəbəy bölgəsinə, öz doğulu boya başa çatdığım Qoşablaq kəndinə. Siz təsəvvür eləyin, bir qar yağırdı. Qış yenidən gəlmişdi. Görünürdü ki, qış inadından əl çəkmir ki, mən getmək istəmirəm. Amma yaz da gəlib qışın qarşısında dayanmışdı ki, nə qədər yağsan da, boran tufan qoparsan da, biz artıq gəlmişik. Yaxşısı budur, xoşluqla get. Və bizim efirdə bizim rejissor hazırlayıb, fikir verin, qış yenidən gəlib. Qış yenidən gəlib, artıq bizim rejissor da getmişdi, biz heç bir kamera götürmədik, sadəcə olaraq telefonun yaddaşına köçürdük. Bax, elə bilin, qış yenidən gəlib. Nərgiz Bənövşə, qışın, bax o qarın, qarı bir balaca əlinlə, qar əriyəndə və yaxud əlimizlə üstünün o yaşılığı açanda baxırsan, Nərgiz Bənövşə artıq, Nərgiz Bənövşənin dərilmə bir vaxtıdır. Köyə getmişdik ki, gözəl bir cincilim kətəsi yiyək. Qar o qədər yağdı ki, heç bizə qış imkan vermədi ki, biz cincilim kətəsi yiyək. Bu, Şəmkirdən Gədəbəyə qalxan peravaldı. Nərgizi görürsünüz. Siz təsəvvür edin, o qədər bir gözəllik var idi. Nə qışdı, yaz, günəşin o şuaları, qar yağsa da istərsə fikir verin. Bunu xüsusi çəkmişəm mən. Yəni ki, baxın. Nərgiz artıq qarın altından baş qaldırır. Bir balaca ilıq nəfəs duyulan kimi qar əriyirdi və baxırdın ki, pəncər, nərgiz, bənövşə, yarpız, sonra gicitgən, təzə-təzə nübardır da. Yəni, ondan da gözəl bir formada o nübardan az da olsa dada bildik. Bu da bizim rejissor İsmail. İstər-istəməz qar vurdu. Orada gözəl bir, inanın, gəlmək istəmirdim ki, ay Allah, bir bu qar əriyənə kimi, bu vaxtda qar yağar, amma zamanında may ayında da bir qar yağıb. Bax, belə bir üç günü çox qarlı, duman, yollarda qatı duman o qədər idi ki, o Şəmkirin peravalını qalxanda, siz təsəvvür edin, dumandan yol görünmürdü. Yəni, imkan olmurdu ki, 1 metr məsafəni biz görək. Bu artıq bizim kəndə gedilən yoldur. Duman filan yox idi. Bax, beləcə bu 3 günümüz o qarlı evdə çatan kimi odun peçinin kənarında siz təsəvvür eləyin. Üstündə onun o çörək kövrəldilər. Biz tərəfdə elə bir gözəllik. Əsil kənd həyatını o 3 gündə yaşadıq, gəldik qaymaq, süt, ondan, nə bilim, balından 7-3 gün gəldik. Özüm elə danışaq, daha da həvəsə düşərsiniz ki, iştahınız gözəl olsun ki, bax, bir rejissor, bir mən. Bizim əməkdaşlar inciyib məndən ki, niyə biz getmədik? Çünki bizim redaktor Kəmalə xanımın bacısı qızının toyudu, əməkdaşlarımızın yarısı onun toyuna getdi. Kəmalə xanım da buradan təbrik edirəm, Rozanın toyu oldu, onu xoşbəxt olsun və bütün qızlarımız, gənclərimiz ümumiyyətlə xoşbəxt olsun.
Bax belə, biraz sizə daha da gözəl əhval-ruhiyyəniz gözəl olmaq üçün qısaca bir giriş Kürşad elədim. Xan, əvvəla mən sizin rəhbərliyə təşəkkür edirəm. Bütün kollektivinizə can sağlığı arzulayıram ki, yenə də milyonlarla bizi televiziya qarşısında izləyən tamaşaçıları salamlayıram. Bizi doğmalaşdırırsınız. Hər kəsin evinə qonaq gedirik bu anda, bu vaxtda. Özü də doğrudan incəsənət adamları duyğusal olur. O qarı gördüm. Mənə elə gəlir, qarla o qədər də Nərgizin arası olmaz. Olmaz. Nə mənada? Yəni, biraz Nərgiz artıq təzə dünyaya gəlib, o biraz isti hava istəyəndir. Deyirəm ki, qış inadından əlçəymir, yazda o bənövşə qalın. Bu da Allahın bir möcüzələrindən biridir. Mən sizə təşəkkür edirəm ki, məni Baybək qardaşoğlu ilə dəvət etmişsiniz. Mən buradan Sakit qardaşımı salamlayıram, Zülfiyyə xanımı, dəyərli Zülfiyyə xanımı salamlayıram. Və bu gün də bildiyiniz kimi mən yenə tək deyiləm. Uğur Instrumental Ansamblı buradadır. Gözəl mahnılarımız olacaq. Biz qardaşoğlu ilə əl-ələ verib çalışacaq ki, bizim tamaşaçılarımız yorulmasın. Çünki Kazandan tutmuş dünyanın hər yerindən bizi izləyirlər. Və Uğur Ansambl dediniz, mən niyə Uğur Ansamblını özüm təqdim eləmədim? Çünki onları ən gözəl formada Uğur Ansamblının uğurlu anlarınla siz təqdim edin. İnşallah, bizim inşallah. Musiqiçilərimizi təqdim edin. Hüseyin Arif demiş, yerli pələs deyiləm, amma yerlərini çox istəyirəm. Elvin Akstafalı, çox gözəl qalman ifaçısı və mənim də son zamanlar demək olar ki, bütün mahnılarımın aranjmançısım. Ay ömrüm, günüm, sulara deyin axmasın. O mənim sevgilim, o mənim sonam. Hamısını yazan Allah var eləsin. Və adı Mahir, özü Mahir, klarnet faşçısı qardaşım, Dağlar oğlu Akif, hamımızın yaxşı tanıdığımız gözəl bəstəkar, gözəl insan Rasim Hüseynov. Oradan Gündüz qardaşım Udarnikdə, Nəzir Məmməd Məğrada və Elşən qardaşım Sintezdə. Bugün bunlar məni, bizi müşahidə edəcək və söz verirəm ki, tamaşaçılar darıxmayacaq. Bir-birindən gözəl repertuarlar var. Həm söhbətimiz, həm musiqilərimiz görməyəcək insanları. Nə gözəl, nə gözəl. Elə mən də, valla, bir canlı musiqi mən çox sevirəm. Canlı musiqi elədi ki, öz də adından məlumdur, uğur, elə uğur da qazanılacaq. Və, Babək, yaman sakit dayanırsan, Hə, mikrofon. Tərbiyəlidir ona görə. Hə, çox istəyirəm mən Babəki, həqiqətən. Axşamınız xeyr olsun, deyirəm. Çox sağ olun, Dirşad xanım. Sizə təşəkkürümü bildirirəm ki, həqiqətən məni gözəl bir insanla eyni verilişə dəvət eləmişsiniz. Allah sizi gözəl insanlara rast gətirsin həmişə. Allah razı olsun, deyirəm. Musiqiçi yoldaşlarımızın da hər birini salamlayıram. Əlləri, ayaqları ağırmasın, gecənin bu sabında gəlib bizim əziyyətimizi çəkirlər. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıların da axşamı xeyir olsun, deyirəm. İzləsinlər bizi. Biz buradayıqsa musiqi var, siz buradasınızsa baxmaq demək, gülmək var. Allah razı olsun hər kəsə. Çox sağ olun. Və Babəkin oğlu Renat balacadır da. Neçə yaş var? Görmüşəm, maşallah. 3. 3 yaşı, Allah saxlasın, maşallah. O artıq bişib. Mənə elə gəlir ki, deməli, keçi şeirini güya dedirdi, deyil, ala bula boz keçi, aqoşa boynuz keçi, o qədər gülürəm o şeir deyəndə, yəni o uşaqlığınla, niyə gözün açmışsan, a keçi, çox şirin şəkər bir oğlu var Babəkində, Allah var eləsin, elə buradan da Zülfiyyə xanımı, Sakit qardaşıma, bəli, elə salamlarımızı getirək, var olun, doğrudan da hər bir ailənin, deyir, ot köküsü də bitər. Çox dəyərli bir ailədirlər, bəli. Mən doğmayam neçə illərdir bu ailə ilə. Çox dəyərlidirlər. Hə, Babək, tək Zülfiyyə nə oldu ki? Görüm, şərik çıxıram. Hə, bax belə. Əhval oraya yəqin ki, yaxşıdır. Yaxşıdır, bəlkə bir sən musiqi ilə başlayalım, nə məsləhət görürsünüz? Əla, elə tamaşaçılarımızı elə gözəl musiqi ilə bir salamlayaq. Böyük məmnuniyyətlə. Thank you.
dünya. Olmuşsan xəbəri yoxdur, axı beş gün badəsinə. Olmuşsan xəbəri yoxdur, ilk baxışdan mənə dünya. Olmuşsan xəbəri yoxdur, axı beş gün badəsinə. Olmuşsan xəbəri yoxdur, axı beş gün badəsinə. Olmuşsan xəbəri yoxdur, sonalarımı görürmən, əqmələrimi dinin, yuxularımı əlimlə. Almışsan xəbəri yoxdur, sonalarımı görürmən, əqmələrimi dinin, yuxularımı əlimlə. Almışsan xəbəri yoxdur. Dünyada gəl eşqimi vermə bada, gör haşandan məni oda. Salmışsan xəbəri yoxdur, qismətim sən bu dünyada. Gəl eşqimi vermə bada, gör haşandan məni oda. Salmışsan xəbəri yoxdur, gör haşandan məni. Salmışsan xəbəri yoxdur, sonalarımı görürmən, əqmələrimi dinimdən, yuxularımı əlimdən. Almışsan xəbəri yoxdur, sonalarımı görürmən, əqmələrimi dinimdən, yuxularımı əlimdən. Almışsan xəbəri yoxdur. Gözəllərin arasında təsadüfən gördüm səni, gözümü çəkə bilmədim, canım kimi sevdim səni. Gözəllərin arasında təsadüfən gördüm səni, gözümü çəkə bilmədim, canım kimi sevdim səni. Sən canımsan mənim, yürəyimsən mənim, bugündən ay gözəl mənimsən mənim. Sən canımsan mənim, yürəyimsən mənim, bugündən ay gözəl mənimsən mənim. Tut əllərimlə, öpüm əlinlə, gülüm bugündən mənimsən mənim. Tut əllərimlə, öpüm əlinlə, gülüm bugündən mənimsən mənim. Elə ömür sürək kimi ayrılmasın əllərimi, hər zaman birgə döyünsün, döyünsün ürəklərimi. Elə ömür sürək kimi ayrılmasın əllərimi, hər zaman birgə döyünsün, döyünsün ürəklərimi. Döyünsün ürəklərimi. Sən canımsan mənim, yürəyimsən mənim, bugündən ay gözəl mənimsən mənim. Sən canımsan mənim, yürəyimsən mənim, bugündən ay gözəl mənimsən mənim. Tut əllərimlə, öpüm əlinlə, gülüm bugündən mənimsən.
bitənlərimlə, öpümənimlə, gülüm bugünlə, mənim sənlə. Bitənlərimlə, öpümənimlə, gülüm bugünlə, mənim sənlə. Çox təşəkkür edirəm. Bu çox gözəl oldu, Eldar müəllim. Bu cür mahnı ilə bizim dəyərli tamaşaçıları, bax, belə bir gözəl mahnı ilə salamlamaq bilirsiniz nə deməkdir. Bilirik ki, bax, bu dəqiqə Azərbaycanımızın bir çox bölgələrində qardır. Quba, Gədəbəy, Qəbələ, o cümlədən bizim Axtafanın Kötan dağında qar var, görürsünüz? Dəqiq var. Qar yağır. Bugün çəkib göndərmişlər. Bu isti Peçin qırağında, Samavar çayının ətrafında, gözəl bir çay süfrəsində oturub, hamı bu dəqiqə bizə baxırlar. Niyə baxırlar, onu da deyim. Artıq bilirlər ki, siz bugün mənim qonağımsınız. Allah sizdən razı olsun. Hərkiniz. Və mən fürsətdən istifadə edib ansambluma təşəkkür eləmək istəyirəm, Uğur ansambluma. Bu eşqili, bu coşqulu başlamaq mənlik deyil. Bilərsiniz ki, ansambluq deyil. Əlbəttə. Hər birinizə təşəkkür edirəm. Bu cür ansambl olan yerdə siz də ona uyğun gözəl formada. Bu Uğur ansamblı mənə yaxınlaşandan sevgilərimi böyütdülər xalqda mənim. Maşallah. Onun üçün bunlara təşəkkür edirəm. Maşallah. Bir telefon bağlantımız da var. Alo. Axşamınız xeyir, Dilşad xanım. Axşamınız xeyir olsun. Kiminlə danışırıq? Gəncənin Gülüstan qəsəbəsindən Vaqif dayım mən gəlib sizə. Buyurun, buyurun, eşitirik Vaqif müəllim, buyurun. Xoş olsun Gəncəli. Dilşad xanım, nə gözəl qonaqları bu axşam təhrib eləmişsiniz ora. Eldar bəy. Çox sağ olun. Tamamlayıram. Sağ olun. Çünki sağ olun. Gözəl mənim tamaşaçılarım var ona görə. Hə, nə gözəl, nə gözəl bu axşam Badəki ora dəvət eləmişsiniz. Ən çox sevdiyim Badəki bağçam ora dəvət eləmişsiniz. Gəncənin özündə mi qalırsınız? Gəncənin Gürstan qəsəbəsindən, Kəlbəcərli Vaqif dayım. Hə, Vaqif dayını Allah qorusun, gün o gün olsun. Elə biz də, bax elə bu sevdiyiniz bizim bu dəyərli musiqiçilərimizlə bir yerdə Kəlbəcərə qaydarıq inşallah. İnşallah. Çox sağ olun. Bir arzunuz, istəyiniz var mı? Hə, telefon kəsildi və görürsünüz, bax, dəyərli tamaşaçılar artıq saatı da bilirlər ki, saat 10 tamamda gözəl qonaqlarla dəyərli tamaşaçılarımızın artıq biz bəli, qarşısındayıq. Bəli, bəli. Siz təsəvvür edin, görün neçə evə giriş olur. Milyonlarla. Bəli. Dünyanın hər yerində. Ona görə mən sevinirəm ki, yaxşı ki televiziyalarımız var, yaxşı ki lider kanalı var. Allah hamısını var eləsin. Sizlərə təşəkkür edirəm. Siz də var olun, var olun. Babək, baba gənc yaşından çox sevinirsən. Sevinirsən, özdə doğrudan da maşallah olsun, Babəkin də öz xüsusi pərəşikarları var. Bəli, bəli. Saysız hesabı. Bax, dünənləri rayonda mən bilirdim ki, bugün Babək gələcək. Fikirləşdim ki, indi zəhvir müyüm, yəni çatanda zəhvir aram. İnanın, bilirlər ki, bax, bugün siz mənim verilişimin qonağı olacaqsınız. Hamı elə bil ki, bəlkə də gecəni yatmadılar. Mən həqiqə deyirəm, ha. Özdə çox sevirlər həddindən artıq. Keçən dəfə sizi dəvət elədim o qədər. Ayala nə olar, onu tez-tez dəvət eləyin filan. Və elə fürsətdən istifadə eləyirəm. Mən tamaşaçılarımıza söz vermişdim ki, dəvət eləyəcəm. Bax, baxın ki, mən sözümə düzəm. Buyur, Babək. Bir də çox sağ olun, Dilşad xanım. Allah sizi var eləsin. Belə deyim, ruhumuza gözəl gələn insanlar həmişə hər yerdə var. Hər zaman bizə lazımlı olan insanlardır onlar. Əgər ki, kimsə mənə baxırsa, az da olsa, onların gözündə parıltı yarada bilirəmsə, onların ruhuna gözəl gələ bilirəmsə, nə xoş mənə. Sağ ay, olsun, bütün xalqlara. Allah hər kəsə razı olsun. Mən bu Babəki o qədər çox istəyirəm. Həqiqətən. Elə bilirəm, öz doğma oğlumdur. Bax, o qədər çox istəyirəm. Bir telefon bağlantımız var, deyəsən, Telli Borçalı telefondadır. Alo. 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 Bəli, Telli xanım, axşamınız xeyir olsun. Sevirəm qıvran qar, tallara balam yox oldu səndən.
Mərkizlərdə soldum, şəhli təməndə yaman ölürəm, nə yaman ölürəm. Ay ala gözü, yarım ay balam, ay balam, arxamca səndən. Boylan salam, atqal, sar salam, atqal, mənim əzizim, qadın mən alam. Ay dinim imanım, mənim tərlanım, gözəl qonaqlarını salamlayıram. Çox sağ ol, Ayfərli xanım, var olasın. Bax, o gözəl qardaşım, Eldar qardaşım, Babək, səni o qədər çox istəyirəm. Əvvəl səni çox istəyirəm, indi oğlunu səndən çox istəyirəm. Dişat, səni salamlayıram, qonaqlarını öpürəm. Çox gözəl insanlar çağırıbsan. Bax, hamının o qədər xoşuna gəlir. Mənim özüm də verilişdə idim. Elə içəri girən kimi açdım ki, sən Nərgizdən danışasan. Səndən danışasan, qumandan danışasan. O deyir, təbim coşa gəldi, yığdım. O gözəl qonaqlarının səsini, Eldar qardaşımın səsini eşitdim. İnşallah Babəkin səsini də eşidərəm. Babəkin o qədər oy mahnıları var. O orada oxuyacaq, inşallah mən də burada oynayacağam. Eldar qardaşımı bir daha öpürəm sizləri, Dişan. Sənə də can sağlığı arzulayıram. O gözəl qarı Nərgizi göstərib kimə yanmaqlıq verirsən sən? Can, çox sağ ol. Kəli, çox sağ ol. Çox sağ ol, Allah səni var eləsin. Həmişə belə oxu da, xırdalıqla, ürəkli. Çox sağ ol, Telli xanım. Telli ruhuma toxundu, doğrudan. Maşallah. Gözəl səsi var, özdə istedadlıdır. Sinə dəftərdir, bir növ. Əsas odur. Telli xanım, o Nərgiz bənəfşəni acıq vermirəm. Özüm elə, mən az da olsa onu o telefonun yaddaşına bir balaca çəkiliş elədik ki, elə ona baxasan, bəlkə biz tərəflərə üst tutası. Əsas o da duyğusaldır, kövrəlməyi bacarır Telli. Allah var eləsin. Nərgiz. Musiqi sevərdi. Nərgizə bax, qoy elə. Telli, bax, bunu sənin aşığına elə belə çəkmişik. Ay Telli. Hə. Və reklam dəqiqələrinə çıxaq. Sonra Babəkin gözəl bir musiqisini eşidək. İnşallah. Cihan çayları Şrilankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanır. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Doğrudan da Şrilankanın istehsal etdiyi dağ plantasiyalarının əl ilə yığılmış bax bu cihan çayı bütün hər bir evdə mətbəxin demək olar ki şahıdır. Çünki xanımlar çalışır ki evdə elə bir gözəl çay dəmləsinlər ki onun ətri hamını o çayı içməyə zöv cəlb eləsin və Cihan çayından demək olar ki, getdim evə, baxdım ki, artıq evdə hamı cihan çayı alıb, əldə eləyiblər və gözəl bir, əlbəttə kət yeri də samavar çaydı. Bax, bu cihan çayından gözəl bir çay dəmləmişdilər. Ətri, dadı, yol, bir görün 5 saat, 6 saat yol getmişdik. Həmən o yorunluğun hamısını çıxarır illər müəllim. Maşallah, Babək, maşallah. Bax, bütün günü maşınla hərəkətdəsiz, gördünüz, yoruldunuz, bir dənə cihan çayı baş üstə, iç, baş üstə. Yorunluğu çıxsın. Baş üstə. Başınız var olsun. Bir dəfə birini vermişsiniz, burada qaldı. Doğrudan? Ha, keçən dəfə dedim, apararam, dediniz, yaxşı, o da yaddan çıxdı. Yox, bu dəfə verəcəm. İnşallah. İki paçka qurbandır. Bizə doğrudan da göndərirlər. Aparası olsan bilirlər. Xüsusi qonaqlarımız üçün xüsusi bizə verirlər ki, məhz bunlar qonaqlara çatsın. Biz bütün qonaqlara hamısına veririk, yəni o çaylardan ki, getsinlər, içsinlər.
gözəl yorluqları çıxsın. Samovar çayından. Samovar çayından, mütləq şəkildə. Və gözəl bir mahnı ilə çıxış elədiniz, salamladınız tamaşaçılarımızı. Eldar müəllim, mən sizə təşəkkür eləyirəm. Doğrudan da yerinə düşdü və bizim çoxlu sayda tamaşaçılarımız həmişə telefon bağlantısı yaradırlar və bugün Babək təsadüfən çağırmadım. Babəki də tamaşaçılarımızın xahişi ilə dəvət elədim. Çünki çoxlu tamaşaçı zəngi gəlir bizə. Hamı deyir ki, xahiş eləyir Babək və digər başqa qonaqlar da var ki, onların da adlarını çəkiblər, onları da dəvət eləyəcəm. Əsas bugün çoxluq Babəkin üzərinə düşdü. Ona görə Babək, mən sənə təşəkkür eləyirəm. Sənə ona görə deyirəm ki, ərkəlik deyirəm, necə Zülfiyyə xanım, ay Babək, sən deyə müraciət eləyir. Mən də elə sən deyə müraciət eləyirəm. Çünki sən tək Zülfiyyə xanım olduysan ki, sənin onun şəriki var, mən. Və elə mən də tamaşaçılarımızın o arzusunu da yerinə yetirdim, dəvət elədim. Yəqin ki, sözünüzü, o ürək sözünüzü dilə gətirmək üçün musiqi ilə daha gözəl deyəcəksiniz. İnşallah, biz də dinləyək. Meydan Əsgərovun repertuarından Ceyranın mahnısı ifa eləmək istəyirəm. Buradan da salamlayıram Meydan müəllimi. Bu ayaqda Telli xanımın dediyi kimi oynaq musiqilərimiz davam edəcək. Nə qədər ki, buradayıq, inşallah istifadə edək. Buyurun, i̇nşallah, buyurun. İnşallah. Buyur, Babək, gözəl. Sənin Thank you.
sağ olun, çox sağ ol Ay Babək, nə gözəl, siz var olun, hər birinizə təşəkkür edirəm. Çünki, bax, tamaşaçılarımızın zövqünə, könlünə, bəli, bax, bəli. Yol tapılır. Onda sizi kimi gecən, gözəl, gecənin bu vaxtında. Dəyərli qonaqların sayəsində əlbəttə. Çünki gözəl səsi olan, sizin kimi dəyərli insanlara Allah bir gözəl səs verir. Onun böyüklüyünə şükürlər olsun. Bəli, şükürlər olsun. Bir telefon zəngimiz var. Alo. Alo. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, gözəl xanım. Kiminlə danışırıq? Mələk xanımdır, sizin aradığınız Dilşad xanım. Buyurun, Mələk xanım. Hardan zəng vurmusunuz? Tovuzdan. Ay, nə gözəl Mələk xanım. Buyurun. Eşk olsun. Təşəkkür edirəm. Sizə öncəliklə minnətdarlığımı bildirirəm. Bu xanım xatınlığınızı indiki zamanədə qoruduğunuz üçün. Sizə baxanda doğrudan əsl Azərbaycan xanımın obrazını yaşadırsınız bizim üçün. Keçin çox təşəkkür edirəm. Çox gözəl bir obraz yaratmışdır. Az qaldım elə həmən efirdən sizə deyim ki, nə olar o kəlağayını çıxartmayın siz. Bu cürə gözəl qonaqları dəvət elədiyiniz üçün sizə sonsuz minnətdaram. Xüsusən Ezar Ələkbərov üçün mən zəng vurmuşam. Biz onu ailəlikcə pərəstiş edirik. Ezar Ələkbərovun elə bir səsi var musiqi dünyamıza. O da bir nemətidir bizim üçün. Baybək qardaşımı da salamlayıram. Gənc olmasına baxmayaraq çox böyük məhəbbət, sevgi hissi yaşadır tamaşaçılarımız üçün. Sizə sonsuz təşəkkürümü bildirirəm. Bizi bu cürə səslərə şərait yaradırsınız, qulaq asırıq. Ezar müəllimin xüsusən efirlərimizdə tez-tez gördüyümüz üçün sizə sonsuz təşəkkürümüzü bildiririk. Biz tamaşaçıların qayışını yerə salmırsınız. Ezar müəllim, siz var olasınız. Sizi çok təşəkkür edirəm ki, biz musiqi dinləmək istəyəndə məsrahatçılıqla sizi kimi bir insanın səsinə qulaq asa bilirik. Bizim musiqi dünyamızı çox gözəl zövqlə oxşuyursunuz. Sizə Allahdan can sağlığı dedirəm. Çox sağ olun, çox sağ olun Mələk xanım, təşəkkür edirəm. Çox sağ olun xanım, mən də sizə təşəkkür edirəm, Allah var eləsin. O musiqi duyumunu Allah təala sizlərə çox görməsin. Amin. Ən böyük varlıq odur. Mələk xanım, çox sağ ol, elə dəyərli sizin də sözlərinizə görə mən də təşəkkür edirəm. Qaldı ki, kəlağey məsələsinə. Kəlağeyini əlbəttə istəsəniz, hər gün mən o kəlağeyini qürur duyuram. Çünki kəlağey hər bir xanıma yaraşır. Mənim gözəl, dəyərli tamaşaçım Mələk xanım. Minnətdaram, çox sağ olun, var olun. Və Tovuz deyəndə mən dedim ki, yəkin... Tovuz Akstafa qazaq eynidir, elə bir rayondur. Eyni zonadır. Elə bir rayondur. Elə bir siz keçən dəfə dediniz, bir tərəfiniz Tovuzdur. Elə mənim hər bir tərəfim Tovuz, bir qazaq Akstafa üçündən də. Qarışıqlı, bəli, daha bəli. Gözəl olur, ha? Bəli. Eybi yoxdur, biz ikimiz qoy. Dişat xanım, bəlkə oxuyum aşiqəm kimə yalvarın. Buyurun. Bizə məsləhət. Lap belə bu söhbətdən sonra sizdə böyük bir, gözəl bir his yarandı. Sən mənim ömrümə bahar gətirdin, ey mənim payızlasan çiçəyim. Nə gözəl, nə gözəl. Elə bahar da sizin və dəyərli tamaşaçılarımız üçün gözəl elə bir an yaşatsın inşallah. Yana yana
Bahar gətirdin mənim payızda açan çiçəyi qəlbimi isidən günəşim oldun qəlbimi isidən günəşim oldun ömrümə şölələr Saçan çiçəyim Sanki yerə indi göydən mələklər Sanki yerə indi göydən mələklər Əl çatmaz arzular Zərif diləklər Ətrini əlimdən alır küləklər Ətrini əlimdən alır küləklər Mən səni qoxlayım haçan çiçəyim Ürəkdə ateşə, gözdə yağışa Yaşa, cığat elin Qəlbində yaşa Əbəd könlümə Köçən çiçəyim Əzrəm anam qurban olmayaydı Saralıb solmayaydı Bir ayrılık bir ölüm Heç biri olmayaydı Bir ayrılık bir ölüm Heç biri olmayaydı
sən üzümdə, çiçəyim sən düzümdə, nur səpər sən üzümdə. Kövrələndə gözümdə, nəm sən ay ömrüm günüm. Kövrələndə gözümdə, nəm sən ay ömrüm günüm. Gülüstanımda gülsən, yazda açam ben öpsəm. Gülüstanımda gülsən, yazda açam ben öpsəm. Bir-bir saçıma düşəndə sən ay ömrüm günüm. Bir-bir saçıma düşəndə sən ay ömrüm günüm. Çayları Şrilankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, Şrilankanın istehsal etdiyi bizim Cihan çay dağ plantasiyalarının əl ilə yığılıb dəyərli tamaşaçılar və yüksək səviyyədə təbii bir formada qablaşdırılıb. Heç bir qatqısı yoxdur. Təbii, gözəl bir çaydır. Ətri doğrudan da ağız dadına uyğundur. Bütün mətbəxlərin şahı olan Cihan çayını alın. İçin və sizə gözəl bir əhval rühə yaratsın. Cöhrənizdən həmən dəqiqə, bax o gülüş əskik olmur. Həmişə insanın üzü təbəssüm, insanda təbəssüm yaradır. Ona görə ki, cihan çayı içən insanda heç bir gərginlik olmur və insanın bütün yorunuqluğunu aradan qaldırır. Tək onun ətri dadından əlavə də hər bir insana doğrudan da o bədənində olan insan gün ərzində çalışır, qaçır ora, bura və yorunuq. Təbiidir də ona görə. Təbii, bəli, çox təbii və insan əl ilə yığılmış qatqısız bir çaydır. Və bir telefon zəngimiz var, ona cavab verim. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, Dilşad xanım. Kiminlə danışırıq? Bağban Kərim bəylidir, Füzuli rayonundan. Hə, buyurun Bağban müəllim, buyurun, buyurun. Bizim, mən indi televiziyaya baxıram, əziz dostumuz Eldar müəllim, bizim balamız Babək balanı orada görürəm, ansamblı Qasım müəllimin bütün heyəti orada görürəm, hamısını salamlayıram.
Çox təşəkkür. Burada Mahir qardaş var, Qarmon Çolan əziz qardaşımız. Çox gözəl sənətkarlardır. Onların hamısının barmaqları qızıldır. Bax, geyimləri sərgəli, səmanlı. Baxırsan adam zövq alır. Eldar müəllim də ki, bizim əzizimizdir. Onun səsi adamı varih edir və adamı yatırdır. Çox sağ olun. Allah sizə can sağlığı versin. Baxırıq. Eldar müəllim, sizə ərsiyə gətirən anaya can sağlığı arzulayıram, anamızı öpürəm. Sizə can sağlığı uzun ömür arzulayıram, əziz qardaşlarım. Çox sağ olun, Bağma müəllim, təşəkkür edirik. Elə biz də, doğrudan da ananızı biz də elə qucaq dolusu salamlarımıza getiririk və bütün anaları öpürük, o cümlədən sizin analarınızı, elə sizin ananızı öpürük. Mən də dərin təşəkkürümü bildirirəm, xanəndədir, Füzuli torpağının getirilməsidir, əziz dostum, qardaşım, təşəkkür edirəm, çox sağ olun. Elə biz də təşəkkür edirik, Baba müəllimin də gözəl səsi var, o da bizim verilişimizin qonağı olub və doğrudan da bir daha təşəkkür edirik ki, ən azı kənardan baxırlar və o dəyər verirlər, hər bir kəsin ki, o içindən çıxan ürək sözlərini bizdə efirə bağlanıb o sözlər deyirlərsə, təşəkkür edirik. Çünki nə var, onu deyirlər. Və bugün, Dirşad xanım, bu gün bizim səsimizi bu insanlara çox yerli yataqlı çatdıran bizim rejissorumuz Şahin qardaşıma dərin təşəkkürümü bildirirəm. Yəqin hiss edirsiniz də səslənməli necə gözəldir. Bəli, çox, bəli. Biz səs rejissorunu bayaq siz demədiniz, elə vaxtında dediniz. Biz də təşəkkür edirik. Əslində, rejissorlar, bilirsiniz nəyə görə fərqlənir? Rejissor, misal üçün bizim də rejissor var, pult arxasında dayanan rejissor istər belə canlı yayında. Hər şey o rejissordan asılıdır. Bəli, tamamilə doğru. İstər veriliş olsun, istər bir film olsun, hansısa bir tədbir olsun, orada rejissorun xüsusi rolu böyükdür. Bəli, bəli. Çünki gözəlliyi verən olardı. Tamamilə doğru. Elə mən də öz rejissorumuza, Şahin qardaşla bərabər, mən İsmailə də təşəkkür edirəm və bizim kamera arxasında olan bizim gözəl, dəyərli və bacarıqlı, belə profesional olan operatorlarımıza da təşəkkür edirəm. Onlar da, bəli. Və sizə bir sual vermək istəyirəm. Bax, Rusiyadan həmişə sizi izləyirlər, Rusiyanın hər yerindən. Zəng gəlirmi sizə? Çox, çox. Hər efirdən çıxanda elə ən çox dünyanın bir çox yerlərini olur, ancaq ən çox zəng aldığım Rusiya olur. Özü bu yaxından siz səfərdə də olmalısınız. Bəli, bəli, bu yaxın. İnşallah. İnşallah. Deyəsən, ayın axırıdır. Allah qorusun. İnşallah sizə uğurlu yollar, uğurlu anlar. Yəqin ki, uğur ansamblından bilmirəm, gedəcəksiniz, getməyəcəksiniz. Gələcək, uğur ansamblı gələcək. 20 gün hardasa burada olmamalıyıq, ayın axırından sonra. İnşallah, inşallah Allah həmişə yolunuzu açıq eləsin və uğurlarınız bol olsun. O torpaqda mən əzizdir, Dirşad xanım, 11 il günə gün yaşadım. Mən o torpaqlar mənə doğmalı, əzizdir. Bəli, az il deyil. Bəli, bəli. Allah sizi var eləsin. Bütün dostlarımı salamlayıram. Bütün Rusiyada nə qədər dostlarım var, hamısını salamlayıram. İbrahim, qardaşım başda olmaqla, hər birinə can sağlığı arzulayıram. Mən xoşbəxt insanam ki, mənim ətrafım çox genişdir və yaxşı səmimi dostlarım var. Mən hər zaman onlarla öyünürəm. Bax, əsas o səmimi dostdan gedir söhbət. Çünki insanın ətrafında nə qədər seçilmiş, səmimi, dost bilirsiniz kimdən yaranır. Dost deyirlər, ay, sınaqdan keçir filan. Mən o dostları sınaqdan keçirməyə ehtiyac yoxdur. Paxıl olmayan insandan gözəl dost olar. Və bircə cümlə deyirəm mən. Paxıl olmayan insandan dost olar. Onunla da... Paxıl olan insan, bəli, buradan artıq o cümləni mən işlətmək istəmirəm. Paxıl olan insan, valla, yalandan ay, can, filan, bir balaca kiminsə uğurunu gördü ha, gecə yata bilmir. Amma dost gözündə özünü təqdim edir, yuxusu hər şey çəkilir. Ki, ay Allah, fikirləşir, senari qurur, görüm neyiniyim, necə eləyim, bunun uğuruna bir uğursuzluq gətirim və yaxud bir gülür, bax, bu abək yəqin bir şey bilir ki, gülür və mən iBeauty Home gözəllik salonunda çalışan Anjelika xanıma xüsusi təşəkkür edirəm.
eləyirəm və hər dəfə mənim istər makyajım, istər saç düzümümdə xüsusi rolu olan Anjelika xanıma burdan qucaq dolusu həm salamlarımı, həm də təşəkkürümü bildirirəm. Və Babək, yaman gülürsən, bu dost deyiləndə, bax, bir cümlə deyəcəm. Mən deyən dostlardan var, dırnaq arası. Rast gəlmişsiniz? Yoxsa? Yox, şükür Allahım bugünkü gününə öz üzərimdə yəni rast gəlməmişəm. Başqa bir qeyri-adi yad bir insan üzərində rast gəlmişəm. Gördünüz? Babəkin hələ nə yaşı var rast gəlsin? Yox, paxıllara hamı rast gəlir. O yaşla deyir ki, paxlı insanın... Onun sualı məndən soruşur. İrandan bir telefon zəngimiz var. Ona cavab verim, soruşacaq. Çox gözəl bir mövzu oldu ha. Alo. Alo, Dilşad xanım, səni, qonaqları, hamısını salamlayıram. Babəki, Eldar müəllimi, doğrudan sağ olasan, doğrudan sağ olasan, həməkə qəlbimizi açırsan, bütün şəhərdə, bütün şəhərdə tamaşa açırsan həmin vermişlərə. Mən əleyküm əsalam və özünüzü təqdim edin. Adınız nədir? Zəhmət olmasa adınızı deyin. Mənim adım Hüseyndir. Amma son üçündə dirilirdim. Nədən şöhrətim olub dirilirdim? Mən 32 hava yaldanan ustalıyam. Əfsus ki, o hərdən bir qərəzirlə toyu da gətsən ora, qəşəng olar. O günləri Xəlil Qərəçöv idi, telli idi, ondan sonra bir də İlhamıdır, İlham Şöhramıdır. Hə, telli, aşıq tellidən, bəli. Oxuduz, oynadız, çıxdım şəhərə, hamı dedi, səni də var alasam, dirkadı da var alasam, bizim hamımızın qolundan salam dedimə. Həməşə sizi sağ olar, sağ olar. İmkanı olsa, Rəna oxumalım Babəkdən, ya Eldar müəllimdən, Sabir müəllimin oxumalı da Rəna. Hansı oxuyabilsək qəşəng olar. İnşallah. Çox sağ olun, çox təşəkkür edirəm, var olun. Telefon zənginə görə minnətdaram. Elə biz də buradan qucaq dolu salamlarımızı, bizim ürəyimiz, canımız olan Təbrizimizə salamlarımızı getiririk. İrana da xüsusi salamlarımızı, İran əhlinə də salamlarımızı getiririk. Var olun, Allah sizi qorusun. Çox təşəkkür edirəm. Çox məmunam ki, mənim elə dəvət elədiyim qonaqların hamısı hər bir tamaşaçının yadında gözəl bir formada qalır. Və keçək qısaca, vaxt almayaq, çünki oxumaq lazımdır. Dostdan, yox, bir qısaca bir söz deyirəm. Siz dediniz ki, elə o mənə rast gəlib, mən deyərəm. Bilirsiniz, elə vaxtı da almaq istəmirəm. Bu sözümü deyim, siz də yəqin rast gəlmişsiniz ki, o cümləni dediniz, elə musiqiyə yer verək. Dost deyilən bir insan, misal üçün sınırlar, dost, insan paxıl deyilsə, iç dünyası təmizdirsə, biri-birinin evində, süfrəsində çörək kəsibsə və onu özünə yaxın bilirsə, inanırsa, etibar eləyirsə, o qapıdan evə girib, o süfrə başında oturub, o çörək kəsilir ha. İnsanın iç dünyası təmizdirsə, ondan ona ziyan gəlməz. Yox, həmin insan paxıldısa, gözü götürmürsə, içi qaradısa, dırnaq arası iç dünyası. Dırnaq arası dəndi iç dünyanın o qara deyilən, o çəkdiyimiz qara yoxdur. Yəni, fikir, düşüncə qaradısa, məcazi mənada, ondan heç kimə dost olmaz. O insanlar özlərindən başqa kimisə görmür. Onlar dünyaya gəlişlər belə elə Allah Taala elə insanı bilirsiniz niyə göndərir? Ey mənim bəndələrim, yaxşını pisdən ayırın. O pisi verməsə yaxşının biz qədərini bilmərik. Paxıl olmasa o təmiz insanın biz qədərini bilmərik, qiymət verə bilmərik. Bax elə belə. Elə isə Babək. Babək oxusun, biz qulaq asaq. Elə musiqiyə yer verək. Babəkin ifasında, mən Babəkə deyirəm, sən Babək gözəl ifa eləyir. Amma Babəkin, mən o türkü söylədikləri var. O qədər xoşuma gəlir ki, indi Allah qoysa, mən Babək heç də deyə bilmərəm, özü nə istəyir, onu oxusun. Amma Babək sonda imkan olsa, baxacam, imkan olsa bir canlı da adam səsini işitmək istəyir. İnşallah. Buyur, babam. Elə indi hal-hazırda siz dediyiniz mahnıdır inşallah. Elə mi? Gördünüz? Buyurun. Uğurlu olsun, babam.
Gözəl türkü söyləyir Babək.
çox sağ ol, Babək, doğrudan da. Çox sağ olun, Allah razı olsun. Ürəyim var olsun. Doğrudan, hə. Çox gözəl olsun. O sarı sim deyirləri, Eldar müəllim, bax, Babəkin bütün mahnıları gözəldir, gəncdir və bu gənc yaşında hamı tərəfindən sevilir və gözəl qarşılanır. Mahnıları gözəldir, amma o türkü söylür, kimin, fərqi yoxdur kimliyindən asılı olmayaraq, gözəl söylənmədən gedir. Kim gözəl söylüyorsa, Rüşad mən vurğunu olurum onu. Bilirsiniz, bu mahnının xarakterini tapıb oxumaq çətindir, onunla dostluq eləmək çətindir. Tapıb dostluq edib bu mahnıya. Hə, və mən həmişə Babəkə deyirəm ki, hərdən Zülfiyyə xanım deyir ki, yox, mən elə bilirəm ki, daha çox bu bir sima, hamısını gözəl ifa edir. Amma bu türkü, nə bilim, insanı özündən alır. İnsan xəyalən bütün gün düşüncə verir insana ki, bax, pisi yaxşıdan ayırmağı, bəzən düşüncəsi geniş olan adama bir mesaj gəlir ki, pisliyindən əl çək, bayaq dediyimiz o paxıllığından, nə bilim, insanı yaxşı şeylərə yönəldir. Bax, bu deməkdir. Bəli, yenə bir telefon zəngimizə cavab verək, sonra sizin ifanızda. Alo. Axşamın xeyir qızım. Axşamınız xeyir olsun. Hava qurban göstərirəm. Çox təşəkkür. Xahiş edirəm, mən diqqətlə qulaq asayım. Buyurun. Oradakı qonaqlarımın hamısına canım qurban olsun. Allah eləməsin. Xüsusilə orada oturan Babək oğlum var. Onun mədəniyyətinə, onun ziyalılığına, ona tərbiyə verən ananın qarşısında baş əyirəm. Çağırdığım qonaqlara görə sizi hər şey qiymətləndirirəm. Var olun. İndi isə sözüm qızım sənədir, Dilşad qızım. Buyurun. Sənə sən dediyim üçün məni Estağfurullah, buyurun, buyurun, estağfurullah. Könlünüz nə istəyirəm? Demək olar ki, bu veriliş başlayanda şəxsən sizə görə ora qulaq asıram. Çox təşəkkür edirəm. Sizin xanımlığınız, sizin başınız, sizin danışığınız və xüsusilə sizin əl çalmağınız məni kimi 46 illi müəllimi özünü sizə cəlb edib. Buna görə sənə minnətdaram qızım. Çox təşəkkür edirəm. Bir özünüzə zəhmət olmasa mənim gözəl anam. Özünü təqdimatsın gərək, yanıma gələm sən məni görəsən qızım. Sən deyirəm ona görə ki, sənə böyük hörmətim var, evlat kimi səni qabul eləyirəm. Çox sağ ol, mən də sizin qarşınızda baş əyirəm, elə bir müəllimə kimi, bir ana kimi. Çox təşəkkür eləyirəm, əlinizdən öpürəm, var olasınız. Bu dəyərli sözləriniz bizə qürur verdi, minnətdarım elə həmi qonaqlarıma, həmi mənə, həmi daxilən doğrudan da belə çox qürur duydum ki, sizin kimi dəyərli bir insan bu cür sözlər dedi. Ona çatmasaq da, amma çalışarıq ki, mən öz adıma deyirəm ki, çalışaram ki, elə həmişə sizin o sevginizi qazanım, var olun, Allah sizi qorusun və mən də sizin bir böyük olaraq, bir ana kimi sizi sevdim və elə qarşınızda baş əyirəm, elə o gözəl sözlərinizə və ana adına, adı qarşısında baş əyirəm, minnətdaram. Reklam dəqiqələrinə çıxaq, sonra söhbətimizə davam edəyək. Cihan çayları Şrilankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Doğrudan da hər dəfə bu reklama baxdıqca elə insan səhərdən nə qədər biz çay içirik, elə istəyirik ki, çay içək, bəli. Şrilankanın istehsal etdiyi dağ plantasiyalarının əl ilə yığılmış bu cihan çay hər bir evdə mətbəxin doğrudan da şahıdır. Təbii bu
Cihan çayı qablaşdırılıb Eldar müəllim. Əl ilə yığılan dağ plantasiyalarından yığılan bu çay elə Şirlənkanın xüsusi qablaşdırma, yəni xüsusi qablaşdırılıb. Heç bir qatqısı yoxdur, təbiidir. Bu çaydan içən, elə biz reklama baxdıqca da hətta fikirləşirik ki, ayala kəş reklam olsun, bir də bu çaydan içək. Elvin də tez-tez qarmon ifaçımız, gözəl sənətkarımız o çaydan alır, dadanın son zamanı. Hə, ona görə mən görürüm, ax, qarmonu gözəl ifa edir. Bəli, hər bir kəsə lazımdır. Çünki hamı bütün günü səhərdən axşama qədər iş çalışırsınız və istər-istərməz insanda yorğunluq yaranır. Ona görə bu təbii çaydan alın, için və gözəl bir evə qonaq gələndə dostlarınız, nə bilim, qohum-əqrabadan kim gələndə gözəl bir çay dəmləyin. Qonaqlarınıza bu cihan çayla gözəl çay səsləsin və gələn qonağın dəhbar rüyəsi gözəl olsun. Hər bir insanın cöhrəsində gözəllik yaranır, gülüş yaranırsa, o insan hiss elinir ki, cihan çayı içib. Və bizim bu cihan çayını reklam eləyəndən bugünə qədər doğrudan da hər yerdə, hətta bizə zəng vururlar ki, yəqin ki, siz hamıya cihan çayı paylaşırsınız, onun birini də bizə verin. Elə bilirlər ki, burada bir baza var, kim istəsə ona vermək mümkündür və dəyərli tamaşaçılar, dükanlar doludur. Bizə göndərilən cihan çaylar yalnız bizim verilişin qonaqları üçün göndərilir. O da bəzən qonaqlarımızın bəyəsinə çatmaq, yəni onlara hədiyyə vermə imkanı olur. Yəni mənə iki dərə verməlisiniz, mən götürməyim, verin gələndə onlara. Yox, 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 sizin çayınız veriləcək. Mən üçün aparan deyiləm, Dişat xanım, bizi bəsk edir. Sizə olar, üç də olar, qonaqlar üçün olar. Çünki onlar qonaqlar üçün göndərilib. Və indi bizim rejissor dedi ki, çoxlu sayda zənglər var. Dəyərli izləyicilər, tamaşaçılar, elə bizdə bütün hər bir telefona cavab verməsək, bizim Instagram səhifəmizdə bizim verilişi telefon nömrəsi var, ondan orayla birbaşa öz ürək sözlərinizi deyə bilərsiniz və Qədəbəydən onu da deyim ki, çoxlu zənglər gəlib və sizin ifanızla baş sarıteri istəyiblər, amma yəqin ki, başqa verişimizdə inşallah dəvət eləyərik. Yəni, arzınızı yerinə yetirərik. Bir telefon bağlantımıza da cavab verək. Sizin ifanızda yeni bir mahnı. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir, Dişat xanım. Kiminlə danışırıq? İmşirdən Nuraliyev Kamaldır, sizi narahat eləyəm. Buyurun, eşidirik sizi. Cihan çaylardan iki əkər sizin verilişə baxırım. Nuş olsun, baxın. İçin. Çox sağ olun sizə də. Sizə söz minnətdarımı bildirirəm. Birincisi, istəyirəm siz haqqınıza bir söz deyəm. Siz bu qədər verilişinizə nurlu adamları, nurlu insanları dəvət edirsiniz ki, sizin də özünüz nurunuz qarşı bir-birinə siz olursunuz, nurlu, gözəl, müqəddəs bir insan. Artıq siz bizim qəlbimizdə müqəddəsləşmiş bir insana çevrilmişsiniz. Çox təşəkkür edirəm. Buna çox sağ olun deyirəm. Var olun, çox təşəkkür edirəm. Sənətlərim və ailəmiz tərəfindən. Var olun, çox sağ olun. Minnətdarım, elə biz də sizə təşəkkür edirik, ailənizə də salam deyirik. Cihan çayından için ki, bax belə gözəl əhval rüyə yaransın sizdən. Və Eldar müəllim, bəli. Nə ifa eləyəcəksiniz? Bəyəliniz şirin olsun. İstəyirəm, oxuyam, ağlama sevdam. Bax, elə mən onu deyəcəkdim ki, elə mənim dürəyimə keçirdi ağlama sevda. O, axır vaxtlar onu mələfələrdə oxuyuram, görürəm, tamaşaçılar sevir, çoxlu zənglər gəlir. Ona görə hərdən özümə məsləhət görürəm, hərdən ifa edeyim, nə vaxt imkan düşəndə. Amma sevdalar ağlamasın. Ağlamasın. Sadə bir mahnı kimi ifa edeyim. Buyurun, buyurun. Thank you.
göz yaşını her damlasını şehrimin ezerini ilavarı göz yaşını her damlasını şehrimin ezerini ilavarı.
çəkər. Həsrətimdən ölsəm əgər, bar özün götür məni. Həsrətindən ölsəm əgər, var özün götür məni. Boş qalıb hələ də yerim, deyəsən tükənib qəmin əsrəm. Baharın ətri tək duyulur ətri, bəlkə qaydırsan xəbərim yox. Baharın ətri tək duyulur ətri, bəlkə qaydırsan xəbərim yox. Bahara çevrilib könlümün dışı, atıb ürəyimdən qoydum daşı. Bəlkə qaydırsan xəbərim yoxdur. Aylar dolandı, illər oldu, yağdı yağmurlar, sellər oldu, solan çiçəkdən xəbərim. Olan çiçəkdən xəbərin yoxdur. Bəlkə qaydırsın xəbərin yoxdur. Xatirən ovudur kövrəş qəlbim. Baharda qayıdan durnalar kimi, bəlkə qaydırsan xəbərim yoxdur. Baharda qayıdan durnalar kimi, bəlkə qaydırsan xəbərim yoxdur. Sizi ayaq üstə qarşıladım, əl çalıram, alqışlayıram. Nəyə görə çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. O qədər gözəl səsiniz var. Allah bu səs sizə çox görməsin. Allah sizə can sağlığını ömür versin. Doğrudan da o sarı simi toxunmaqdan da keçdiniz o yana.
Ona görə mən özümə boş bildim ki, sizi ayaqüstü alqışlayım. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Allah var eləsin. Mən gözəl səs operatorumuz, səs albüm, Şahin qardaşıma və Uğur Üstür Metal Ansamblına, Rasim müəllim, hər birinizə təşəkkür edirəm. Doğrudan mən də təşəkkür edirəm sizin bu musiqiçilərə. Hər biri əsl, professional. Peşəkar musiqiçilərdir. Peşəkar musiqiçilərdir. Var olun. Və ən azından mənim qardaşlarımdır. Var olun, alqışlayıram bütün sizin Uğur ansamblında, elə sağ olsun rejissor Şahin qardaşımız da sağ olsun. Siz də var olun ki, o ansambl nə qədər peşəkar olsa da, gərək o ansamblla gələn müğənninin Allah verdiyi, bax o səs var, bax onu yerində və gözəl tamaşaçıya sevdirmək var. Dişat xanım, Allah sizi var eləsin, çox böyük ürəyə sahib insansınız. Ümumiyyətlə, həyatı da çox gözəl başa düşürsünüz musiqini də. Allah olmayanlara nəsib eləsin. Birinci dəfə də deyirəm, çox-çox üzr istəyirəm. Uğur mənim nəvəmin adıdır. Bir yaş, üç aylıqdır. Allah qorusun. Mən ilk dəfə Uğuru görəndə, gözlərində, heç bilmirdim adı Uğur olacaq, doğrudan deyirəm, gözlərində isə bir məna gördüm, maraq gördüm. Nəsə gəldi, adı qoyuldu, dedim ki, ya Rəbim, bu Uğur adı, elə, amma ürəyimdən keçirdi, deməmişdim Uğur olsun, özləri qoydu, babası gel. Elə Uğuru görəndən sonra dedim, səhv eləmirəmsə, bu mənim Uğurumdur, dünyaya gəlib, bax, o baxımdan da ansamblın adı Uğur oldu. Elə sizin nəvənizdə xoşbəxt böyüsün, atalanı böyüsün, babalı böyüsün. Babası Sadəddin müəllimi salamlayıram, Fərdə nənəsini salamlayıram, onlar mənim dostlarımdır. Salamımızı çatdırırıq və doğrudan da elə o Uğurda, bu Uğur ansamblda elə həyatınıza, aliyyə, elimizə, obamıza Uğur gətirsin və dəyərli tamaşaçılar, mən sizinlə sağ olaşım, əlbəttə Babək Quluzadənin ifasında gözəl bir mahnı ilə sağ olun, Allah amanında qalın. Sabah yenidən görüşmək ümidiylə. Buyurun, Babək. Babək, sənə də uğurlar arzularım. Bütün arzularına satasın inşallah. Mən indi siz ağlama sevdanı oxuyanda, mən Babəkə dedim, Babək, bax, bu sayaq mahnılar ilə sizə, bax, sən də, Babəkdə də var o şeylər. Mahnı sevdiyi var. Hələ maşallah, Zülfiyyə xanım da oxuyur, bu Üstil Zülfiyyə xanım da oxuyur. Tək aşıq oxumur. Buyurun, ay Babək.
yazmışsın iki satır mektup, vermişsin trene halimi unutup. Duyarım yazmışsın iki satır mektup, vermişsin trene halimi unutup. Kara tren gecikir belki hiç gelmez, dağlarda salınır da derdimi bilmez. Dumanı savunur halimi görmez, gam dolar yüreğim gözü yaşım dinmez. Kara tren gecikir belki hiç gelmez, dağlarda salınır da derdimi bilmez. Dumanı savunur halimi görmez, gam dolar yüreğim gözü yaşım dinmez. Kara tren gecikir belki hiç